Sabahınız xeyir, gününüz uğurlu olsun. Əziz dostlar, MRT İnşaatda canlı-canlı yenidən evlərinizin qonağıyıq və twistentlərin qarşısında dayanmışam. Elə ilk olaraq bunlar haqqında məlumat vermək istəyirəm ki, televizorların arxa hissəsində və evin müəyyən bir görünüşündə əgər siz televizorlarınızı yerləşdirmək istəyirsinizsə, mütləq şəkildə belə bir twistentlər hazırlaya bilərsiniz, yəni düzənləyə bilərsiniz. Bunu da seçimi təbii ki, sizin öz əlinizdədir. Rəng çalarlarına uyğun, müəyyən zövqə, dizaynə, interyerə uyğun twistentlərdən istifadə etmək mümkündür. Üzərində qiymətlər də var. 65 manatdır. Yenə də bu 65 manatdır. Bu dekor mərmərdir. Eyni zamanda bu da dekor mərmərdir. Digər twistentlər də var bunun arxasında və təbii ki, dostların zövqünə uyğun seçim etmək imkanı var. Bax, bu da mərmər görünüşüdür. 65 manatdır. Bu da mərmər görünüşüdür. Yəni burada olanlar mərmər görünüşüdür ki, bir-birindən fərqli olaraq twistentlər burada mövcuddur. Mərmər görünüşü biz bilirik ki, təbiətdə müxtəlif növdə mərmərlər var ki, onların təbii olaraq təbiətdədirlər. Biz onları süni şəkildə necə deyirlər, bax belə dekor halında sizə təqdim edirik ki, siz də twistentlərinizin arxasını belə gözəlliyə gətirə bilərsiniz və təbii ki, bunları bir-birlərinə qatqı verməklə, bəzək verməklə, gözəllik yaratmaqla da həyata keçirdə bilərsiniz. Onun üçün də burada bizim A-dan Z-yə müxtəlif rəng çalarları olan daraqlarımız var. Bunu daraqlar söyləyirlər ki, bu daraqların köməyindən istifadə etməklə siz twistentinizin kənarına da gözəllik qata bilərsiniz. Bax bunun qiyməti 30 manatdır. Digər twistent darağının qiyməti 25 manatdır. Yəni burada olan daraqların üzərində qiymətləri var. Twistenin kənarlarına gözəl şəkildə bir görkəm verə bilərsiniz. Həm işıqlandıra bilərsiniz arxa hissəsini, həm qaranlıq edə bilərsiniz. Yəni seçim zövq sizindir və burada olan peşəkar mütəxəssislər də sizə bu dekorları, yəni twistentləri qurmaqda nəyi necə etmək lazım olduğunun mümkünlüyünü açıqlamaqla bərabər sizə öz məsləhətlərini verəcəklər. Bax burada da bizim yenə qeyd etmək istəyirəm daraqlar var. Qiyməti 22 manatdır. Bunda qiyməti 22 manatdır. 16 manatdır, 16 manatdır, 16 manatdır, 16 manatdır. Yenə 16 manat. Burada 18 manat və bütün ölçülər də var. Yəni böyük ölçü istəyirsə böyük ölçü, kiçik ölçü istəyirsə kiçik ölçü də burada var əziz dostlar. Odur ki, gəlib rahat şəkildə seçim eləyə bilərsiniz. Və təbii ki, mən bunlar haqqında sizə məlumat vermək istəyirəm ki, bunlar vinillərdir. Yəni arxası yapışqanlı olan vinillərdir ki, bunu da mənzilinizdə rahat istifadə edə bilərsiniz və yaxud da vinildən twistedlər düzəltmək imkanınız var. Bunun da qiyməti üzərindədir. 6 manatdır. Bunlar dekor üçün istifadə olunur. 1.20-nin 60-adır. Yəni ölçülərini də qeyd etmək istəyirəm. Bunun da qiyməti 6 manatdır. Bu da 1.20-nin 60-adır ki, bunların arxaları açılmaqla yapışqanlı olur və yapışdırdığınız yerdən əsla bunları çəkib qoparda bilməyəcəksiniz. Çünki yapışqanlıqları o qədər möhkəmdir, o qədər sərtdir ki, yalnız dartıb çıxardanda cırmaqdan başqa bir şey olmayacaqdır. Yəni onu da cırsanız məhv eləyəcəksiniz. Yəni yapışqanlığının möhkəmliyini, sərtliyini ona görə qeyd etmək istəyirəm ki, bir çox hallarda bizə suallar ünvanlayırlar ki, bir müddətdən sonra qopmalar və yaxud da özünün buraxmaları kimi hallar baş verə bilirmi? Qəti şəkildə söyləyirəm ki, yox. Əgər siz bu vinilləri vurdunuzsa, deməli bunun qopub cırılma ehtimalı sıfıra bərabərdir və təbii ki, twistentlərdə bunlardan istifadə etmək mümkündür. Yenə də onun müxtəlif rəngləri var. Dekorlar üçün bir daha qeyd etmək istəyirəm ki, mükəmməldir və qiymətləri də üzərində var. 6 manatdır, 6 manatdır və bu vinillərdən də rahat istifadə etmək imkanınız var. Olduqca yüngüldür və istədiyiniz yerə yəni oval da vermək imkanınız var. Yəni sağa sola əymək, döndərmək gözəldir. Və bir qədər də bunlardan söhbət açaq danışaq sizlərə. Bu vannanın qiyməti 580 manatdır. Mənzilinizdə əgər sizin də vanna otağının ölçülərinə uyğun gəlirsə, bax bu gördüyünüz vannadan istifadə eləyə bilərsiniz. Burada bizim kafellərimiz var ki, bax bu bölməmiz bütövlükdə kafellərdir. Əziz dostlar, həm mətbəxinizə istifadə edə bilərsiniz, həm vanna otağınıza istifadə eləyə bilərsiniz. Yəni kafel haqqında düşünürsünüz ki, mənzilinizin harasındasa istifadə edəcəksiniz, rahat şəkildə istifadə edə bilərsiniz. Yenə də burada bizim metre ilə olan vinillərimiz var. Bunlar barədə də məlumat verim ki, bunlar panel dekorlardır. Bunun da rəngləri var, ölçüləri var. Panel dekorlardır. Bunların da arxalığı yenə yapışqanlıdır. İstədiyiniz anda açırsınız və istədiyiniz yerə rahat şəkildə yapışdıra bilirsiniz. Və təbii ki, qiymətini qeyd etmək istəyirəm. 23 manatdır. 1.20-nin 80-ədir. Ölçülərini də söyləyirəm və bu rulon şəklindədir. İstədiyiniz məsafə, istədiyiniz ölçüdə açıb rahat istifadə edə bilərsiniz. Yenidən keçirəm kafellərə və burada nələr var? Əziz dostlar, bu pilləkən metlağıdır. Yəni gördüyünüz kimi həm bunun üstü var, həm bunun sinəliyi var. Bunu da öz mənzilinizdə, həyət evlərində rahat şəkildə pilləkənlərinizi gözəl şəkildə düzmək imkanınız var. Möhkəmliyi, sərtliyi, dözümlüyü zəmanətlidir əziz dostlar. Çünki olduqca sərtdir, möhkəmdir və ən əsası üzəri sürüşkənli deyil. Adətən insanlar seçim edəndə nəyə ilk öncə diqqət edirlər? Bir halda pilləkənin üzərində istifadə edəcəklərsə, onun sürüşməməsi ən vacib şərtlərdən biridir. Çünki adətən mənzillərdə sürüşən metlaqlar olduğu zaman ayağın sürüşməsi baş verir və ayaqqabının altı nəmli olanda su onda fərq etməz və onun nəticəsində müəyyən problemlər baş verir. Ancaq bu kafellərin metlaqların üzərində sürüşkənlik sıfıra bərabər. Yəni istəsəniz quru ayaqla çıxa bilərsiniz və yaxud da sulu ayaqla çıxa bilərsiniz. Sürüşmə ehtimalı sıfıra bərabərdir. Sinəliyi də öz rəngində kambrivinlə olunubdur. Qiyməti üzərindədir 21 manatlı. Bunun üzərinə bura gələndə yanında çıxmaq olmaz çünki bu dekor üçün qurulubdur. Bunun da qiyməti 21 manatdır. Ümumiyyətlə görünüşü olduqca gözəldir. Mən əminəm ki, sizin mənzilinizə bir qeyri-adilik, bir gözəllik bəxş edəcəkdir. Qiymətlər də olduqca münasibdir. Çünki MRT İnşaat regionun ən böyük tikinti bazarıdır ki, burada qiymətlər olduqca münasibdir və bu qiymətləri gəlib özünüz də görə bilərsiniz. Yenə də bizim vannalarımız var burada. Qiyməti 360 manatdır. Digər vannamızın qiyməti 370 manatdır. Yəni burada növbətinin 305 manatdır. Vannalar da var, kafelərimiz var, metlaqlarımız var. Daha sonra nələr var, nələr var, hamısı buradadır. Tülpanlarımız var, ölçüyə uyğun həm vanna otağınıza yerləşdirə bilərsiniz, həm digər yerlərə yerləşdirə bilərsiniz. Bu isə bir qədər qüsuru olan insanlar üçün nəzərdə tutulubdur. 36 manatdır qiyməti. Yəni Allah hər kəsə şəfa nəsib eləsin. Qüsuru olan insanlara baba oturacaqlar mütləq şəkildə vacibdir odur ki, yaxınlaşıb əldə edə bilərsiniz kimin ehtiyacı varsa. Və onu qeyd etmək istəyirəm ki, MRT İnşaatda 365 gün lotereya həyata keçirilir ki, siz də gəlib avtomobil udmaq şansı əldə eləyə bilərsiniz. Hər 50 manatlıq alış-verişdə bir kupon sizə veriləcək. Ad, soyad, ünvanını yazmaqla o sehirli qutunun içərisinə atırsınız və nəhayət lotereya vaxtında avtomobil sizin də ola bilər. Əgər sizin bütün bunları almağa nəqd şəkildə pulunuz yoxdursa, problem yoxdur. Şəxsiyyət vəsiqəniz üzərindədirsə bu yetərlidir. Tək şəxsiyyət vəsiqəsi ilə yerində anında kredit götürmək imkanınız var. Bir kart taksit kart da keçərlidir. Yetər ki MRT İnşaatı üst tutun və əziz dostlar bizim paylaşımları siz də paylaşın ki, ətrafda olan dostlar da bütün bunlardan məlumatlı olsunlar və üst tutsunlar yalnız MRT İnşaata. Biz çalışırıq ki, dostlar sizinlə bir bərabər mənzilimizi tikək, mənzilimizi gözəlləşdirək və rahatlığımızı təmin edək. Yalnız da sizin seçiminiz MRT İnşaat olsun. Çünki MRT İnşaat birlikdə tikək.